zəif mübarizə apardılar. Yəni 2-0 yəni məğlub oldu. Yeni transfer yoxdur. Yəni transferimizdə tələb edəcəyik. Transfer yoxdur. Kəsmə yolu var, kəsmə ilə gedir. Azarkeş var, yəni gəlmişik burada, yəni dəstək olmağa. Yəni yeni transfer yoxdur, yeni, yəni qabağı verən yoxdur. Komandada yəni yeni ucuz yoxdur. Yəni problem onda, problem onda yəni əsas, transfer yoxdur. Hazırıq, həmişə hazırıq. Yəni burada necə orada da elə, həmişə hazırıq. Yəni həmişə hazırıq. Burada necə orada da elə. Rusvayçılıqdır, Rusvayçılıqdır. Niyə belə bağlı? Çınmış bir şey oxşayırdı. Açıq söz deyirəm. Ümumiyyətlə, rəqib zəif idi. Rəqib zəif idi. Keçən oyundan məlum idi ki, zəif idi. Burada özümüz də görürdünüz ki, bunlar nəsə oynamaq istəmirdi. Topu qaldırıb oyuna bir yana tərpədirdi. Sözümüz bu. Bunlar... Qasya, onlar yaxşı oynayırdılar. Amma indi oynamırdılar. Almeyda oynaya bilmirdi. Vabşi götürdü, Araz Abdullayev götürdü. 3 dəqiqə qalmışsa götürdü, bıraxdı. 10 dəqiqə bıraxmalıydı. Belə deyək də, onlar oynaya bilmirdilər. İndiki oyunda gördüyümüz, keçmiş oyunda gördüyümüz indiki oyundan lap başqa cürdür. Lap başqa cürdür. 48 minli auditoriyada bu cür nə uduzmaq, ən azından özləri öz qururlarını yerə vurdu. Vallahi daha nə deyim, bir şey deyə bilərəm ki, bunlar bu oyunu oynaya bilmədilər. Oyun oynaya bilmədilər. Mənim başqa sözüm yoxdur. Atlar da var. İlk növbədə yəni bu oyundan heç bir yerə çıxa bilməzdik. Bizim millətdə belə bir şey var da. O oyunu udmamışdan qabaq, keçməmişdən qabaq artıq obri oynağa sılaşırlar. Azərbaycanlılar da belə deyədi, artıq deyirdilər ki, Ajax Azərbaycanda olacaq. Bunun üçün də komandada olan dözümsüzlük və yaxud iradəli olmamaları buna gətirir. 21 milyon sərf edənlərsə pul qazandılar, amma heç bir transfer və yaxud belə deyək də uşaq akademiyalarına pul yatırmadılar. Yəni, bilinmir ki, 21 milyon avro hara getdi və yaxud transferlər filan heç bir olmadı. Ola bilər, bir 10 ilə inşallah nəsə eləmək olar Azərbaycanda. Mən düzü özüm neftçə Azərkeşəm, ancaq həqiqətən bugün Qarabağda sizə aldım. Belə deyək, futbolda 12-ci adam Azərkeşlərdir. Azərkeşlər də öz işlərini yaxşı gördülər, amma komanda oynamayanda olanın da bir xeyri olur. Qarabağ, necə deyim, komanda kimi oynaya bilmədi. Yəni, fərdi güclü oyuncu ola bilərlər, amma komanda kimi yəni, çox zəif nəticə göstərdilər bugün. Bəli, bu qədər. Anlaşılmazlıq, fiziki zəiflik, sonra bir-birini anlamama, bu qədər. Bəlkə də, ya inanmıram elə bir şey olsa, amma mənim yenə də bir ehtimaldır da, ola bilər. Ümumi transferlər var idi mi bugün? Öncəki oyunlarda olan adamlardan bilmirəm. Görmədim. Xeyr. Azərbaycanda futbolun yaxşı olmaq üçün əvvəla yönətici, yəni nə deyirlər, idarəçi heyət dəyişilməlidir. Yəni, bunun üçün də böyük zaman lazım. Bəlkə 1-2 jenerasiyon keçməlidir. Yəni... Futbol düzəlməyi üçün əvvəlcə mentalitet düzəlməlidir. Yəni, insanlar futbola pul gözü ilə baxmamalıdır. Futbolu, məsələn, ölkəni tanıtmaq üçün istifadə eləmək olar və başqa şeylər. Bizdə necədir? Necə yəni? Bizdə necədir? Bizdə futbol sadəcə korrupsiya məqsədi kimi görürəm bu dəqiqə. Yəni futbolçular pulu qazanıb ortadan çəkilməyə çalışır. Yəni onların vecinə deyil məncə bu dəqiqə. Qarabağ qutsa keçsə, yəni onlar üçün əsas puldur. Belə 2 ay sonunda nə qədər pul alacaq? Bəli. Həm də yönəticilərdə də bu belədir. Onlar bu 21 milyon pulla sadəcə güya transferlər filan elədilər, bunu göstərdilər üstə, amma altyapı dedikləri şeyi gücləndirə bilərdilər o pulla. Yəni, gənc heyətə, məsəl üçün, yatırım eləyə bilərdilər və infrastruktura yatırım eləyə bilərdilər, amma eləmədilər. Təbii ki, mən burada yenə korrupsiyanı görürəm.
Yəni hər yerdə belədir. Uğurlu transfer var idi mi? Uğurlu heç nə yox idi. Transfer dedikləri şeydən əsər əlamət yox idi. Ancaq bir-iki futbolçu var idi ki, həqiqətən oynamağa çalışırdı. Qalanı ancaq oyun qutarsın, geçsin, pulunu alsın, onun üçün. O, oynamağa çalışanlar yerli futbolçular idi, yoxsa xarici?